Azərbaycan Respublikası Ekologiya və Təbii Sərvətlər Nazirliyinin bioloji müxtəlifliyin qorunması və xüsusi mühafizə olunan təbiət ərazilərinin inkişafı departamenti respublika ərazisində 2019-2020-ci illər üzrə ov mövsümünün başlaması ilə bağlı vəhşi heyvanların və quşların ovlanmasının müddətləri və normaları, ov icazələrinin bölgü cədvəlləri hazırlayıb. Belə ki, Dağıstan turu iyunun 1-dən oktyabrın 12-sinə qədər, qaban sentyabrın 14-dən dekabrın 21-inə qədər, dovşanlar noyabrın 16-sından 2020-ci ilin 11 yanvarına qədər, bataqlıq qunduzu oktyabrın 5-dən 2020-ci il fevralın 15-inə qədər, cüllüt sentyabrın 14-dən noyabrın 23-ünə qədər, ağqaş və qırmızı döş qaz istisna olmaqla qazlar oktyabrın 12-sindən 2020-ci il martın 7-sinə qədər. Ördəklər, oktyabrın 12-sindən 2020-ci il martın 7-sinə qədər. Qaşqaldaq, oktyabrın 12-sindən 2020-ci il martın 7-sinə qədər. Alabaxta və bildirçin, avqustun 24-dən noyabrın 16-sına qədər ovlana bilər. Azərbaycan Respublikasının ərazisində bəzi heyvanların, məsələn, çaqqal, yenot, alaqarğa və saxsağanın saylarının tənzimlənməsi məqsədi ilə müvafiq icazə əsasında il boyu ovlanmasına icazə verilir. Vəhşi heyvan və quşların sayını tənzimləmək məqsədi ilə ov edilməsinə bu rayon onların müvafiq sahələrində və ovçuluq təsərrüfatlarında icazə verilir. Qaban, Lənkəran, Astara, Lerik, Qax, Cəllabad, Zaqatala, İmişli, Qusar, Xaçmaz, Neftçala, Yardımlı, Şəki və İsmayıllıda. Dağıstan turu, Zaqatalada, Şəki, Qax, İsmayıllı, Quba və Oğuzda. Dovşanlar, Şabran, Kürdəmir, Salyan, Neftçala, Cəllabad, Biləsuvar, Yevlax, Lənkəran, Zaqatala, Axstafa, Qazax, Zərdab, Masallı, Quba, Xaçmaz, İmişli, Sabirabad və Saatlıda. Vəhşi quşlar yalnız ovçuluq təsərrüfatlarının ərazilərində və ya xüsusi müəyyən olunan ov sahələrində. Ağdam, Göygöl, Goranboy, Daşqəsən, Gədəbəy, Tərtər və digər sərhədyanı və ya cəbhə zonasına yaxın inzibati rayonların ərazilərində, Xəzər dənizinin adalarında, yaşıl zonalarda, şəhərlərin və kurortların ətrafında yerləşən ən azı 1,5 kilometrə qədər sahələrdə, xüsusi mühafizə olunan ərazilərin daxilində və sanitariya mühafizə zonalarında ov etmək olmaz.